Azərbaycanın şəxsiyyətinə salam. Zəfərimizdən 90 gün keçdi və bir qayda olaraq bizim böyük qələbəmiz barədə düşünəndə mən həmişə bizim qələbəni çox böyük qələbələrlə fərqə qoymağı xoşlayıram və birinci olaraq yadıma düşən 41-45-ci ilin müharibəsi böyük vətən müharibəsidir. Və təbii ki 45-ci il və təbii ki bizim 2020-ci il hər iki müharibə qələbə ilə başa çatandan sonra ölkələr özünü necə hiss edirdi? Bu çox maraqlı idi. Və bunun arasında da paralel aparanda görürəm ki, fərq həddən artıq böyükdür. Hər bir istiqamətdə. Elə bizim böyük zəfərimiz və zəfərimizdən sonrakı 90 gün ərzində danışmaq niyyətim var. Daha doğrusu niyyətimiz var. Real intervyuda Milli Məclisin üzvü Arzu Nağıyevdir və Arzu müəllimlə bu istiqamətdə danışacaq. Arzu müəllim, hər vaxtınız xeyir. Təşəkkür edirəm dəvətinizə görə. 90 günümüz və 90 günün qələbəsi ilə təbrik edirəm sizi. Çox sağ olun. Bəli, noyabr zəfərindən sonra artıq dekabr, yanvar, fevralın bugün 10-udur, 90 gün keçdi, bəli. Və bu 90 gün ərzində mənim üçün əslində qalsa bəlkə də işıq sürəti ilə keçdi. Bəlkə də hər günü sayanda, hər gün hansı məqamını yada salanda analiz eləmək üçün kifayət qədər bizim orada məqamlarımız var. Amma hər halda mən birinci məqamı o deyim ki, Sovet İttifaqı müharibədən çıxanda vəziyyət çox ağır idi. Hər halda statistikaya baxırıq. Amma bizim ölkəmiz belə etiraf eləyir, ağır müharibə idi. 44 gün olmasına baxırıq. Bu müharibədən çıxandan sonra biz elə məqamlara imza attıq ki, bir qayda olaraq ölkələr müharibədən çıxandan sonra belə məqamlara imza atmır. Bilirsiniz, o da ölkənin gücündən, qüdrətindən asılıdır. Bildiyiniz kimi 41-45 müharibəsi 45-ci ildə qələbə olsa da bir müddət davam etdi. Yəni ki, ölkənin özü çox kasıb bir ölkə idi. Təsəvvür edin ki, hər tərəfdən, necə deyərlər, o vaxtki ölçülərlə desək, imperialist qüvvələrlə hər tərəfli ərazidə də ərazi baxımından, digər baxımından hər tərəfdən sıxıntı keçirirdi. Lakin bir daha məlum oldu ki, Azərbaycan bu 90 günlük müharibədə, məhz qələbədən sonra bu həm döyüşməyə hazır idi, həm müharibədən sonrakına atılacaq adımlara hazır idi. Ona görə də siz qeyd etdiyiniz kimi bir göz qırpımında keçsə də çox təlatümlü, eyni zamanda maraqlı və bir qalib tərəfin diktəsi olaraq keçdi. Burada da biz həqiqətən qalib olduğumuzu dünyaya sübut eləməyə çalışdıq və bu istiqamətdə də çox ciddi addımlar atıldı. Yəni, demək olar ki, hərbi əməliyyatlar başa çatdı. Lakin informasiya müharibəsi, eyni zamanda infrastrukturların işğaldan azad olunmuş ərazilərdə yenidən qurulması, təzminat məsələsi, dünyaya göstərmək ki, biz həqiqətən də haqq müharibəsinin qalibi olan dövlətik. Bu istiqamətdə çox ciddi addımlar atıldı və 90 günə baxanda görürsünüz ki, bu 90 günü necə deyərlər, bizi istəməyən qüvvələr çox çalışdı ki, bu 90 günü bir başqa rakursdan versinlər. Lakin dostlar da hər tərəfli yanımızda olduqlarını sübut eləməyə çalışdılar, eyni zamanda görüşlər keçirdilər. Yəni, bir daha biz əmin olduq ki, müharibə tək səngərlərdə getmədi. İnformasiya müharibəsi, diplomatik müharibə, demografik müharibə, həm daxildə, həm xaricdə, həm regionda dinc quruculuq işinə, məhz müharibədən sonra qayıtmaq istiqamətində hansı addımlar atılması planlı şəkildə həyata keçirməyə başladı. Təbii ki, böyük məsələdir. Xoşbəxtlikdən bu 90 gün ərzində hansı ki, həm müharibə gedən vaxtı, həm də müharibədən sonra şəxsən özüm bir sıra xarici dövlətlərdə oldum. Daha doğrusu, iki dövlətdə olduq bu orada keçirilən parlament seçkilərinin müşahidəsində. Bilirsiniz, artıq mən qalib dövlətin qalib parlamentariydim. Mən qalib dövlətin qalib vətəndaşıydım. Məni bu cürə qəbul edirdilər. Təsəvvür edin ki, yaxınlaşıb deyir ki, eşq olsun sizə, hansı dildə olmasından baxmayaraq, görürsən ki, bu sevinç hisslərini bölüşmək istəyir. Artıq o bizə düşmən olan dövlətlə əlifba sırasından böyür-böyürə oturanda da o özünü yığışdırmağa məcburdur. Yəni ki, artıq mənlə bir qalib dövlətin vətəndaşı kimi rəftar edirlər. Hesablaşırlar. Bu çox böyük məsələdir. Yəni, əvvəllər olduğu kimi, mən nədənsə çəkinim, nəsə görüm ki, mənə kimsə üstümə gəlməyə çalışır. Bu hissləri mən yaşamadım. Ona görə də məhz müharibənin qələbə ilə bitməsində Ali Başkomandan,
Azərbaycan ordusu, ümumiyyətlə bütün silahlı qüvvələr, Azərbaycan vətəndaşının, eyni zamanda informasiya müharibəsinin döyüşçülərinin hansı ki o hamınıza aiddir, bunların vəhdəti şəklində biz qələbə çaldıq. Və bundan biz fəxarət hissi keçirdik ki, məhz doğrudan da biz dünya erməniliyinə qalib gəldik. Artıq dünya erməniliyini biz sustura bildik ki, siz öz yerinizi bilməlisiniz. Yəni, bu çox şərəfli və fəxarət hissi keçiriləcək bir 90 gün oldu. Mən dərhal nəyə fikir verdim? Hərbi əməliyyatlar başa çatandan sonra bizdə iqtisadi nöqtəyə nəzərdən layihələrə start verilmişdi. Onların sanki sürəti artırıldı. 2020-ci ilin sonuncu günündə Cənub Qaz Dəhlizi istiqamətində məhz Azərbaycan qazının Avropaya çıxarılması, logistik nöqtəyə nəzərdən yolların çəkilməsindən bağlı startların verilməsi, Türkmənistanla anlaşma Xəzər dənizi istiqamətində və məhz məndə hər halda belə təəssürat yarandı ki, müharibənin başa çatması bizə iqtisadi nöqtəyə nəzərdən layihələrin qapısının açılmasına imkan verdi. Hələ ki, iqtisadi nöqtəyə nəzərdən baxıram bu məsələyə. Bilirsiniz, İlqar bəy, biz dünyaya inteqrasiya eləyən və dünyəvi bir dövlətik. Biz tək regional məsələlərin həllində deyil, eyni zamanda dünya məsələlərinin həllində də bizi tərəfdaş kimi, partnyor kimi qəbul edən dövlətlər var. Məlum məsələdir ki, o dediyiniz super layihələr, o mega layihələr Azərbaycanın müharibədən əvvəlcə planlaşdırdığı işləri idi. Lakin biz dünyaya göstərə bildik ki, bu müharibə heç də bizə elə bir, necə deyərlər, bu layihələrin həyata keçirilməsinə ciddi zərbə vura bilmədi. Təbii ki, müharibə elə bir ölçülərlə başa gəlir ki, burada iqtisadi cəhətdən tənəzzül də ola bilər, eyni zamanda zərbə də vurula bilər, ziyan da vurula bilər. Siz təsəvvür edin, Azərbaycan həm pandemi ilə müharibə aparırdı, həm belə müharibə aparırdı, həm necə deyərlər, informasiya müharibəsi aparırdı. Lakin buna baxmayaraq, planlı şəkildə, mərhələli şəkildə biz eyni zamanda dünyada məsələn, tək utanab tapı götürsək, enerji təhlükəsinə təhdidin qarşısını alan bir dövlət kimi ön sıralarda gedirdik. Və bunu biz sübut edə bildik. Bəli, siz dediyiniz məsələ də ki, işğaldan azad olunmuş ərazilərdə infrastrukturların yenidən bərpa edilməsi, bu çox mühüm məsələdir. Siz hərbini yaxşı bildiyiniz üçün deyirəm, ən ciddi məsələ məlumdur ki, minalarıydı. Minalardan təmizlənmə qədər çətin, eyni zamanda şərəfli bir məsələ yoxdur. Siz təsəvvür edin ki, indi siz orada reportajlar hazırlayınız. Təmas xətti deyilən yerdə 6 cərgə mina vardı. 6 cərgə minanı təmizlənmək üçün heç olmasa bir aya yaxın vaxt getdi. Lakin sonradan biz başa düşdük ki, daha doğrusu planlı şəkildə kommunikasiyaların keçdiyi yeri daha tez təmizləmək lazımdır ki, biz o siz dediyiniz kimi dünyanın bizə qoşulmaq istədiyi logistik daşımalardan, digərlərindən geridə qalmayaq. Birinci şərt, elektrik stansiyaları və elektrikin verilə biləcək ərazilərdə hardan ki, o elektrik xətləri keçir və gələcəkdə biz hətta onu bərpa edəndən sonra partlatmasınlar deyə o ərazi. Digər sərhət məsələləri. Üçüncü məsələ ciddi rabitə. Yəni, orayla rabitə olmayandan sonra gördünüz, çox şükürlər olsun ki, qısa bir müddətdə Şuşaya işıq verildi, rabitə bərpa olundu, sərhət olan zonalarda o təmiz demək olar ki, onlar təmizləndi. Məlum məsələdir ki, ermənilər o qədər qeyri-humanist addımlar attılar ki, bizim ziyarətgahlardır, qəbirsanlıqlardır, oraları minaladılar. Bu xəritələri də vermirlər. Ola bilsin, xaotikdir. Lakin mən düşünmürəm ki, onlarda o xəritə olmasın. Yəni, o xəritə də bunlar üçün bu saat bir, necə deyirlər, bir siyasi oyun predmetinə çevrilib, vasitəsinə çevrilib. Düşünürəm, onu da sülh məramlı qüvvələr vasitəsilə buna əldə edəcək. Yəni, deyilməyim nədir? Bunları təmizləmək, eyni zamanda insanları ora qaytarmaq üçün çox ciddi işlər görülür. Bu işin də başında duran Cənab Ali Baş Komandanın, necə deyirlər, verdiyi tapşırıqlarla bağlı həmin o komandadır. Təsəvvür edin, minalar təmizlənir, bütün kəndlər, şəhərlər hamısı pasportlaşır. Evlər pasportlaşır, mənzillər pasportlaşır və dəyən ziyanla bağlı biz təzminatları ortaya qoymalıyıq. Yəni, bu belədir. Eyni zamanda xarici şirkətlər hansı ki, bu son 20-25 ildə vəhşicəsinə demək olar ki, bizim işğal olunmuş ərazilərin bütün təbii sərvətlərini daşıyıblar. Onlara da təzminat
bütün dünyaya. Çünkü bu bərpa məsələlərinə məlumdur ki, 2021-ci il həm Milli Məclisdə də büdcə məsələsi müzakirə olunanda görüldü ki, sosial və eyni zamanda azad olunmuş ərazilərin bərpası istiqamətində ən ciddi büdcə ayrılmaları bunlardır. Ona görə də bizim şəhidlərimizin ailələri, eyni zamanda qazilərimiz, yaralılarımız, onların yenidən həyata qaytarılması, şəhidlərin ailəsinin həssas təbəqə olaraq onlarla məşğul olmaq, bunların hamısı çox ciddi məsələlərdir. Yəni, Azərbaycan prezidenti başda olmaqla, ümumiyyətlə Azərbaycan hakimiyyəti tam olaraq müxtəlif şaxəli istiqamətdə bu 90 gündə işlər gördü. Yəni, həm ərazinin təmizlənməsi, həm əraziyə qayıtma planının yerinə yetirilməsi üçün nələr, həm sosial məsələlər, həm mədəni məsələlər, hansı ki bizim tarixi abidələrimizin yenidən bərpası dünyaya göstərmək. Yəni, siz yaxşı bilirsiniz ki, ermənilər çox çalışdı ki, bu müharibəni xristiyan-müsəlman müharibəsinə çevirsinlər, etnik məsələlərə çevirsinlər, terror təşkilatlarından bağlasınlar. Bunların heç hası alınmadı. Bunu çünki həm informasiya müharibəsi, həm digər istiqamətdə ciddi adımlar atılırdı. İndi də o təzminat məsələsi, eyni zamanda o hesablamalar məsələsi ortaya çıxanda artıq bütün dünyada da bir qıcıq yaranır. Yəni, Azərbaycan özünün haqlı olduğunu ortaya qoyur. 90 gündə düşünürəm ki, çox ciddi işlər görülür, çox bu istiqamətdə adımlar atılır. Yəni, paralel olaraq, sevinçlə bağlı, zəfər paradından duyulan o qürur hissi ilə bağlı, necə deyərlər, qan tər içində də işlər gedir. Belə səciyyələndirərdik. 90 gün ərzində qan tərin içində işlər gedir və mən belə başa düşürəm ki, 90 plus günlərdə də hələ bizim işlərimiz davam edəcək. Bir sıra işlərin əsasını qoyulub artıq bu 90 gün ərzində. Bundan sonra biz il ərzində 2021-2022 bu illəri hətta belə nəzərə alanda bizim 100 günümüz, 200 günümüz, 300 günümüz olacaq inşallah bu qələbədən sonra. Həmin günlər ərzində perspektiv planlara baxanda işimizin eyni sürətlə davam eləməsinə şans varmı? Bilirsiniz, yaxın proqnoza baxaq, bir də biraz uzaq proqnoza baxaq. Yaxın proqnoz ondan ibarətdir ki, ən mühüm məsələ Azərbaycan tam şəkildə öz sərhədlərinə çıxdı. Demək olar ki, Birləşmiş Millətlər Təşkilatı tərəfindən tanınan həmin sərhədlərdə artıq Azərbaycan ordusu və Azərbaycan sərhədçisi dayanır. Bu, çox mühüm məsələ idi. İkinci məsələ bizim böyük köçün başlanmasıdır. Böyük köçün başlanması artıq siz dediyiniz kimi o perspektiv 100 gün, 200 gün, 300 gün, bax bu məsələlərdir. Onu da tam şəkildə, demək, Azərbaycan prezidentinin ümumiyyətlə siyasətində 3 əsas prioritet istiqaməti mən daimi izləyirəm. Biri dövlətin təhlükəsizliyi, ikinci suverenliyin saxlanması, qorunması, üçüncü də hər bir Azərbaycan vətəndaşının rifahı, maddi rifahı, sosial rifahı, digərləri. Bu istiqamətdə də işlər gedir. Bugün çox şükürlər olsun ki, artıq ordu, demək olar ki, Dağlıq Qarabağ ərazisinə, işğal olundan azad olmuş ərazilərə 99% nəzarəti bərpa etdi. Yəni, o müəyyən anklavlar yaratmağa çalışırlar, terror anklavları, onları da sıradan çıxardacaq bu bir mənalı şəkildə. Yəni, 100% çatmaq üçün bizim elə bir rəqəmimiz qalmayıb. Əsas məsələlərdən biri, Türkiyə kimi dövlətlə bir yerdə monitoring mərkəzinin yaradılmasıdır. Siz təsəvvür edin, heç bir hərbi bloka daxil olmayan Azərbaycan, NATO-nun ən aparıcı dövlətinlə bir yerdə monitoring mərkəzi yarandı. Yəni, nə Rusiyaya, nə digər NATO blokuna, necə deyirlər, bir zərbə vurmadan, bir ziyan gətirmədən özlərinin razılığından biz buna nail olduq. Bu, düşünürəm ki, cənab İlham Əliyevin ən mühüm, ən ciddi xarici siyasətdə qələbələrindən biridir. Üçüncü məsələ, biz dünyaya göstərə bildik ki, biz heç bir vaxt dini, etnik müharibə aparmamışıq. Kim Azərbaycan konstitusiyasına uyğun olaraq Azərbaycan arasında yaşamaq istəyirsə, bizim bayrağımızın altında yaşamaq istəyirsə və bunu qəbul edirsə, qapılarımız açıqdır. Əks halda, bilirsiniz, bir dəfə də mən bunu təkrarladım, bir yaxın dostlardan biri dedi ki, cənab prezident deyir, dəmir yumruq prinsipindən istifadə edib, belə olsa dəmir təpikdə olacaq. Siz təsəvvür edin ki, bunu, mənim də çox xoşuma gəldi bu söz, ona görə, kim istəmirsə, gedə bilər. Lakin kim istəyirsə, etnik dinindən,
amalından, məramından, məqsədindən asılı olmayaraq Azərbaycan bayrağı altında yaşaya bilər. Yəni buna da yavaş-yavaş nail ola bilirik. Digər məsələ də logistik məsələlər, biz aeroportlar tikilir, yollar açılır, yollar tikilir, çox sürətlə gedir. Yəni bunun son məramı, məqsədi demografik dəyişikliklərdir. Bizim böyük köçün qayıdışına hazırlıqdır. Mən düşünürəm ki, o siz dediyiniz kimi perspektiv məsələdə ən mühüm məsələ olacaqdır. Və təbii ki, mənim özümdə də şəxsi nöqtəyə nəzərdən bədirəm, mənim özüm üçün də böyük köç proqramı çox maraqlıdır və məhz həmin o, düzü, bizim üçün bu dəqiqə ən böyük problem həmin o ərazilərdə minaların olmasıdır. Bəli. Və təbii ki, məhz mina olduğuna görə insanları ora buraxmaq çox təhlükəlidir. Minaların təmizlənməsi və böyük köçün başlanması, böyük qayıdışın başlanması özündə hansı məqamları ehtiva edə bilər ki, insanlar ora gedəndə artıq deməzdim hazıra-nazıra anlayışından istifadə edək, amma hər halda hansı məqamlar? Mən belə düşünürəm ki, orada tək bastırılan minalardan söhbət getmir. Eyni zamanda partlamamış mərmilərdən də söhbət gedir. Yəni, bu müharibə gedən ərazi olub. İstər biz tərəfdən, istər digər tərəfdən atılan partlamamış mərmilər də var. Mən yəni, xoşbəxtlikdən həmin Anama şirkətinin qərargah rəisindən də bir söhbətimiz oldu. Çox ciddi kadr potensialına malik olan deyərdim ki, qurumdur. Beynəlxalq qurumlara artıq müraciət var. Yeni texnikaların alınması, eyni zamanda minadan təmizlənmək üçün uzaqdan idarə edilən qurğuların alınması, kəşfiyyat xarakterli məlumatların əldə edilməsi, o xəritələr versələr də, verməsələr də dronlardan istifadə. Yəni, həmin o rəhbər işçilərdən aldığımız məlumata görə, hətta təsəvvür edin, əkin sahəsində balaca cücərmiş ərazilər var. Hansı ki, ya taxıl əkilib, ya nəsə əkilib. Deyirsən ki, burada heç nə yoxdur. Ancaq demək olar ki, bütün perimetr üzrə və içərisində də tank əleyhinə minalar bastırılıb. Yəni, bunlar bu hesablar ki, Azərbaycan xalqı artıq təsərrüfat sevən, torpaqla məşğul olan insanlardır. Onu da edib geliblər. Yəni, bu da çox ciddi fəsadlara gətirib çıxara bilər. Yəni, düşünürəm ki, beynəlxalq səviyyədə, yəni, ANAMA özünün müqavilələri ilə, beynəlxalq müqavilələri ilə, bu, cənab prezident də ANAMA-ya yeni təyin olunan rəhbərlə görüş keçirəndə, onlayn görüşdə də bunu öz tövsiyə kimi, eyni zamanda tapşırıq kimi bildirdi ki, dünya praktikasından da, təcrübəsindən də istifadə edərək ilk məsələ məhz ona nail olmaqdır. Həm partlamamış mərmilərdən xilas olma, orada xırda məsələlər də var, qranat var, digər mərmilər var, hər cürə döyüş sursatı var. Onları təmizləmək və düşman hansı ki qoyub gedib təxribat üçün, partlamaq üçün onlardan təmizləmək. Mən düşünürəm ki, bunun da öhdəsindən gəlmək mümkündür və gələcəkdir. Və qısa olaraq bir məqamı sizə istəyirəm, dəqiqləşdim. 90 gün bizə qalib psixologiyasını millətin özünə aşılamaq üçün kifayət elədi, yoxsa hələ bir az da vaxt lazımdır? Bilirsiniz, qələbənin yaşananın gününü siz də, biz də noyabr ayının 10-unda burada hiss elədik, eyni müstəvini böldük. Mən də özümə söz vermişdim ki, qələbəni məhz buradan elan olunanda özüm sizlə bir yerdə iştirak edəcəm. Düzdür, bir qələbə sevinci var idi, eyforiya var idi, lakin sonradan artıq bizim qazilərlə bağlı, şəhid ailələri ilə bağlı problemlərimiz var. Bunları da həll etdikcə, təbii ki, onun özü də bir qürur hissidir ki, çünki bilirsiniz, indi şəhid ailələrində də görüşlər olur, görüşürsünüz, biz də görüşürük, hamımız. Yəni, biz onlara minnətdar olmalıyıq. Ona görə də düşünürəm ki, 90 gündə şirin bir röyada olan bir şəxslər kimi bu həyatı yaşadıq. Əlimizdən gələndə edəcəyik ki, bu qələbə sevinci daim olsun. İnşallah. Sağ olun. Mən minnətdaram siz. Çox sağ olun. Bir daha təbrik edirəm 90 gündən bağlı. Uğurlar. Sağ olun. Həqiqətən də bir qayda olaraq biz müharibə barədə və qalibiyyət barədə danışanda həmişə məğrur qalib psixologiyasını özümüz-özümüzə aşılamalıyıq. Niyə? Şurasındadır ki, bəli, bu 90 gün ərzində ölkə çox böyük nailiyyətlərə imza ata bildi. Çox böyük uğurların startı da verildi. Və bu uğurların startının sonradan bütün yol boyu uğurla davam eləməsi üçün mütləq hər birimizdə qalib
məğrur bir psixologiya yaranmalıdır ki, biz istənilən işin çətinliyinə baxmadan altından çıxa bilərik. Bu, çox vacib məqamdır. Belə davam eləsək, necə ki eləyirik, onda artıq həqiqətən də bizim qarşımızda heç nə yana bilməz. Salamat qalın, əsas odur.